Sumqayıt şəhər 29 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Quliyeva Xəyali. Cümlənin ikinci dərəcəli üzvləri əsasən baş üzvləri izah edir. Baş üzvlərlə bağlı məlumatlar ikinci dərəcəli üzvlərin köməyi ilə genişlənir. Sintaktik təhlildə ikinci dərəcəli cümlə üzvləri bu işarələrlə göstərilir. Tamamlıq, təyin, zərflik. Tamamlıq. Adlıq və iyəlik hallardan başqa yerdə qalan hallarda olub, cümlədə əşya və obyekt anlayışı bildirən ikinci dərəcəli üzvə tamamlıq deyilir. Özünə obyekt tələb etmə baxımından tamamlıqlar iki cür olur. Vasitəsiz tamamlıqlar, vasitəli tamamlıqlar. Vasitəsiz tamamlıqlar ismin təsirlik halında olub, təsirli feillərlə əlaqəyə girir. Kimi, nəyi, haranı, nə suallarından birinə cavab verir. Vasitəsiz tamamlıqlar bir qayda olaraq ismi xəbərlərlə əlaqəyə girmir. Təsirlik hal müəyyən və qeyri-müəyyən təsirlik halda olduğu kimi, vasitəsiz tamamlıqlar da müəyyən və qeyri-müəyyən olur. Sualları bir-bir nəzərdən keçirdi. Kərimi çoxdan tanıyıram. Bayram anasına bir dəstə çiçək aldı. Vasitəli tamamlıq yönlük, yerlik, çıxışlıq hallarda olub, kimə, nəyə, kimdə, nədə, nədən suallarından birinə cavab verir. Xatirə dəftərinə ürək sözlərini yazdı. Kitabda maraqlı hekayələr toplanmışdı. Bu balaca fiquru gildən hazırlamışdılar. Tamamlıqlar əsasən isim və əvəzliklərlə ifadə olunur. Təyin cümlədə isim və isimləşmiş sözləri təyin edib, necə, nə cür, hansı, neçə, neçənci suallarından birinə cavab verir. Təyinlər sifət, say, işarə və təyin əvəzliklərlə feili sifət və feili sifət tərkibləri ilə ismi birləşmələr və mürəkkəb adlarla ifadə olunur. Doğma kəndimizi tez-tez yada salıram. Meyvə bağlarından xeyli məhsul toplamışdılar. Gördüyüm mənzərə yadımdan çıxmırdı. Dağların qoynunda bitən çiçəklər göz oxşayırdı. Sex rəisi Səlim kişi işçilərə göstəriş verirdi. Mənim dostum Arif 9-cu sinif şagirdidir. Necə, nə cür, hansı, nə qədər, neçənci kimi sual əvəzlikləri də cümlədə təyin olur, yəni təyinin sualları da təyin kimi götürülür. Vəli nə cür şagirddir? Hansı kitab daha maraqlıdır? Bu qabda neçə alma var? Nitq hissələri ilə ifadə olunan təyinlər sadə, söz birləşmələri ilə ifadə olunan təyinlər isə mürəkkəb olur. Zərflik. Zərflik hərəkətin icrasını və əlamətini meydana çıxmasını müxtəlif cəhətlərdən izah edir. Zərflik hərəkətin tərzini, zamanını, yerini, miqdarını, səbəbini, məqsədini bildirir. Rəhim cəld quyuya tərəf yeridir. Yayda ölkəmizə dincəlmək üçün xeyli turist gəlir. Zərflik əsasən feili xəbərə, bəzən də ismi xəbərə aid olur. Zərfliyin mənacı növləri bunlardır. Tərzi hərəkət zərfliyi, zaman zərfliyi, yer zərfliyi, kəmiyyət zərfliyi, səbəb zərfliyi, məqsəd zərfliyi. Tərzi hərəkət zərfliyi işin hərəkətin icra tərzini bildirir və necə, nə cür, nə tərzdə, nə vəziyyətdə suallarından birinə cavab verir. Qatar yavaş-yavaş stansiyaya yaxınlaşırdı. Sevda gülə-gülə ona yanaşdı. Zaman zərfliyi işin, hərəkətin, hadisənin zamanını bildirir. Nə vaxt, nə zaman, haçan, nə vaxta dək suallarından birinə cavab verir. Dünən qar yağırdı. Tənəffüsdə dəhlizə toplaşıb fikir mübadiləsi aparırdılar. Yer zərfliyi işin, hərəkətin, hadisənin yerini bildirir. Hara, harada, haraya,
haraya qədər kimi suallarından birinə cavab verir. Kəmiyyət zərfliyi işin, hadisənin miqdarını, səbəb zərfliyi hadisənin səbəbini bildirir. Kəmiyyət zərfliyi sualları nə qədər, bəzən isə nə dərəcədədir? Səbəb zərfliyinin sualları isə niyə, nə üçün, nəyə görə, nə səbəbədir? İçəridə səs-küy var idi. Mağazadan çörək aldı və evə getdi. Yer zərfliyi. Ənvər bir qədər də bizimlə oturdu. O, kollektivin işində hədsiz dərəcədə razı idi. Kəmiyyət zərfliyi. Bu gün dərsə niyə getməmisən? Utandığından başını aşağı saldı. Səbəb zərfliyi kimi işlənmişdir. Məqsəd zərfliyi xəbərlə ifadə olunan hərəkətin məqsədini bildirir. Niyə, nə üçün, nə məqsədlə suallarından birinə cavab verir. Onlar xaricə işləməyə getmişdilər. Yol tıxaclarının qarşısını almaq üçün böyük körpülər salınmışdı. Beləliklə, bugünkü dərsimizdə biz cümlənin ikinci dərəcəli üzvləri və onların ifadə vasitələri ilə yaxından tanış olduq. Bugünkü dərsimiz bu qədər. Sağ olun.